Uşaqlar hər bir ailənin sevincidir. Təəssüf ki, ölkəmizdə dağılan ailələrin əsas problemlərindən biri də uşaqla bağlıdır. İllərlə övlad üzünə həsrət qalan əksər cütlüklər boşanmağa qərar verirlər. Buna görə süni mayalanma məsələsinə diqqət artırılmalıdır və belə ailələrə maddi yardım olunmalıdır. Bugün Milli Məclisin Səhiyyə Komitəsinin iclasında bu məsələ geniş müzakirə edilib. Sonsuzluqdan əziyyət çəkən ailələrin ümid yeri olan süni mayalanma bugün aktuallıq kəsb edir. Lakin hələ də bununla bağlı qanunvericilik səviyyəsində tənzimlənmə aparılmayıb. Millət vəkili Gənirə Paşayeva 2019-cu ilin dövlət büdcəsində belə ailələrə yardımın nəzərdə tutulmasını təklif etdi. Ən çox qadınlarımız arasında müraciətlərin içərisində sağlamlıqla, yəni ailələr içərisində bu süni mayalanma məsələsi ön sıralarda dururdu. Yəni dağılan ailələrin içərisində evlad problemi ciddidir. Bunu gəlin etiraf edək və bu ailələr özəlliklə bu reproduktiv sağlamlıq haqqında qanun müzakirəyə çıxarılanda, bu məsələ gündəmə gələndə hər kəsdə bir ümid olmuşdu ki, dövlət bir dəfə bizə süni mayalanmanın həyata keçməsində dəstək göstərəcək. Bəlkə də o bir dəfə, çünki tibbdə bu bir dəfə ilə məsələ çox hallarda həll olunmur. Bəzən ola bilir, bəzən ola bilmir. Amma insanların içərisində ən azı bir dəfə biz bu dəstəyi alaq. Autizmli xəstələrə dövlət dəstəyi var, lakin onlar üçün xüsusi mərkəzlər hələ də yoxdur. Koxlear implantasiya əməliyyatı da çox bahalıdır. Bu problemi yaşayan əksər ailələrin buna vəsaiti çatmır. Hər iki məsələ üçün də büdcədən vəsaitin ayrılması vacib sayıldı. Bu uşaqların sayı o qədər çox deyil ki, yəni biz bilirik, büdcənin də imkanları var, amma büdcənin imkanlarına çox böyük zərbə olacaq sayda deyillər. Amma burada bir problem var. Bu əməliyyat çox kiçik yaşlarında olmazsa, sonra o uşaqlara əməliyyatı eləsək də onun faydası olmur. Yəni, bunun təxminən mütəxəssislər 5-6 yaş içərisində bu bitməlidir, bu əməliyyat prosesi. Sonra effekti olmur hətta. Və ailələr çox böyük kömək istəyir. Gələn ildən ölkəmizdə tətbiq ediləcək icbari tibbi siğorta da iclasın əsas müzakirə mövzusu oldu. Müzakirələr tibbi siğorta haqqında qanuna köklü dəyişikliklər edilməsinin vacibliyini ortaya qoydu. Xarici tələbələrin axını var Azərbaycanda. Ancaq bunların icbari siğortasını, bunların tibbi siğortasının icbariliyi də mənə elə gəlir ki, bu gündəmdə olmalıdır. Çünki buna böyük bir ehtiyac var. Bu tələbələr əgər Azərbaycanda təhsil almağa gəlirlərsə, bu baxımdan biz onların təhsil almaqları üçün hər bir şəraiti yaratmalıyıq. Eləcə də onların sağlamlığının qorunması da ümumi məsələlərdən biri olmalıdır. Verilən təkliflər arasında şəkərli diabet, ürək qan damar sistemi xəstəliklərindən əziyyət çəkənlərə də büdcədən vəsaitin ayrılması, ailə həkimi haqqında qanunun yaradılması kimi fikirlər də yer aldı. Aysel Nəbiyeva, Turan Mustafayev, Lider TV.